Biz indi hal-hazırda may balısıyıq. May balı nə deməkdir? Yazda açılan gül çiçəklərin balı. Ağlarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi Yardımlı dağlarındadır, bir hissəsi Lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diastaza verən baldır. Bir də ona boşaldırlar, süzüləndən sonra baxın, içində şan, pətək, hər şey var. Dəyərli izləyicilər, mən rayondan qayıtdım, gəldim, babam 5-6 dənə toyuq verdi. Demək o ki, bir aydır bizim toyuqlarımız, aydan çoxdur ki, hamısı xəstələrini bölmüşdü, buranı dezinfeksiya eləmişdi. Ama baxmayaraq ki, burada krisyalar, mırçoğullar, gözünüz arasında deşib, bu qədər torpaq çıxardı bura. Buranı göstərirəm. Allah. Haradan buranı eşib çıxanıb bilmirəm. İndi buraları təmizləyib. İnşallah gözləri saracaq.
Məktəm gətirir. Onu xoş yəstubu gəldi. Sen içmişsin ha? Bir uzun git. Yok. Sen sadece. Mazur sen aç şekerim yani. Tutasın böyle atasını düşün. Gid uzun git. Tas takın. Kana güyüm gel. Eşine, yaxşı mı? Eşine. Salam dostlar, çok gördük her birinizi. Dostlar, bugün pizza hazırlayıram. Pürede. Bunun için bize lazımdır. 6 stekan un, 2 adet yumurta, 1 stekan süt, apardığı kadar su, 1 stekan zeytun yağı, tuz, çay kaşığı dolmaya. İki adet yumurta. Zeytun yağı. Elə un tökdüyüm stəkanlarda ölçünü tökürük. Bir stəkan süt. Bir stəkan qaynar su. Thank you.
Olsa bir stekan su, bir stekan kaynar su ve silahı 6 stekan. Həmin üzərini örtürük və qoyuruq acımağa. Dostlar, xotduq həmirdə yoğunum. Bunun üçün bizə lazımdır bir stəkən qaydaq su, bir stəkən süt, bir stəkən duru yağ, bir xörək qaşığı maya, bir ədəd yumurta, tuz, apardığı qədər un. Dostlar, az ələ yapışan xəmir olmalıdır. Baxın, belə. Qoyuruq xəmiri acısın. Dostlar, rulet hazırlayıram. 4 ədəd iri almadım. Qabığını soyuram. Amma belə şirin alma olsun da, düş olmasın. Almalar fiyorkadan keçirirəm dostlar. İki stəkan şəkər. Thank you.
şimdi yaz benim. Yama suyu. Mama bu ne? Bu şirniyat pişirecek. Yoksa suyu tam çekildi. Altını söndürürüm. Yanımın altını söndür. Yoksa sos hazırlayacağım. 2 kaşık tamat. 1 çay kaşığı pul biber. 1 çay kaşığı tuz. Bir stekan su. 3 horek kaşığı turuya. Koyup ocağa. Biraz kaynasın. Tez götüreceğiz. Dostlar 3 gün ilerledi. Tomat sosu yaktım. Birinci layına. Peynir. Kalanski peynir. Yorkadan geçirilmiş kalbasa. Yine ikinci layımızı koydum.
Yine eyni kaydayla. Üçüncü xəmirimizi qoyuruq üstünə. Tən ortaya bir kasa yerləşdiririk və başlayırıq doğramağa. Yumurta sarısıdır. Bir de içerisine küncüt dökürüm. Küncütü sonradan tökəndə nə qədər ehtiyat edirsənsə də qıraqlara tökülür, səpələnir. Biraz pomidorlara mən duz tökürəm. Onda çox dadlı olur.
Sonra 6 adet yumurtadır. İlk önce yumurtanı ağırına dek karıştırırız. Sonra 1 stekin şeker, 1 stekin un alabileceğim. Ezeleyim. Sonra hazırladığımız almanı ekmalca tavan diline yakırıq. Bir stekan un dökürüm. Almanı yaktığımız tavaya üzerinden bisküvitimizi dökürüyoruz. Yerini koymuşum. Ne bu? Geldi geldi. Dostlar, həqiqətən də bu formada çox, həm çox yaxşı dadır, həm də əlverişlidir. Dostlar, pavitla sürtüb bükməkdənsə də bu formada çox yaxşıdır, çox səliqəli olur.
Samra bu. Zehriye bile şokları giysinler. Ben bunu getireceğim. Kim öyle yansın nasıl görsün? Ben nasıl? Bu nasıl ya? Bu pizzalar bir yemekler ayranla zaten içilir dostlar, serin ayranla. Bilirsiniz ki hastayı üzülür sayımızı. Bilmiyorum bunu biz çayla içirik. Pizza bu kadar. Ama yaptı da mı? Tamam, tamam.